İran prezidentini aparan helikopterin vəziyyətindən dəqiq xəbər yoxdur. Bu barədə İranın Qızıl Aypara cəmiyyətinin rəhbəri məlumat verib. İranın Daxili İşlər Naziri Əhməd Vahidi isə bildirib ki, onlar xilas etmə qruplarının qəza yerinə getməsini gözləyir. Prezidentin yoldaşları ilə əlaqə var idi, lakin sonradan kəsilib. Ümid edək ki, xilas etmə qrupları tezliklə hadisə yerinə çatacaq və biz daha çox məlumat alacağıq. Hava şəraitinin yaxşı olmaması səbəbilə prezidenti daşıyan helikopter sərt eniş etməli olub. Qeyd edək ki, hadisə ilə bağlı ziddiyyətli məlumatlar verilir. Bundan öncə İranın Mehr Agentliyi rəisinin vəziyyətinin yaxşı olduğunu və avtomobillə Təbrizə doğru hərəkət etdiyini qeyd etmişdi.